Böyük Britaniya səfirliyi Chelsea-Qarabağ qarşılaşmasını izləmək istəyən azərbaycanlı azərkeşləri arzularına daha da yaxınlaşdırıb. Bu ölkənin Azərbaycandakı viza müraciət mərkəzi vətəndaşlarımız üçün əlavə viza görüşü vaxtları müəyyənləşdirib. Səfirlikdən verilən məlumatda bildirilir ki, viza almaq istəyənlər avqustun 31-nə qədər bu imkandan yararlana bilərlər. Artıq çox sayda Qarabağ azərkeşi viza üçün müraciət edib. Klubun ən böyük azərkeş qruplarından olan İmarət fan klubunun üzvü Elvin İbrahimov bildirir ki, Londonda Qarabağı fan klubun həm Avropada yaşayan azərkeşlərdən ibarət İmarət Avropa, həm də Bakıdan gedəcək İmarət tayfa üzvləri tək qoymayacaq. Bizim 3 üzvümüzün aktiv İngiltərə vizası var. 1 nəfər üzvümüz hal-hazırda oradadır. 4 nəfər onlar, 6 nəfər də belə vizaya müraciət eləmişik. Fikrimiz var. İmarət tayfadan 10 nəfər iştirak eləsin. Gözlənilir ki, İmarət Avropadan da 40-50 nəfər iştirak eləyəcək. Yenə də böyük bir tribuna quracaq və o pankart bu dəfə də Stamford Bridge-də açılacaq. İndiyə qədər getdiyimiz bütün oyunlarda, yəni Kopenhagen-də qələbə saysaq, bütün oyunlarda qələbə qazanmışıq. Fan klub üzvləri Avropada yaşayan digər soydaşlarımızı da Qarabağın səfər oyunlarına cəlb etmək üçün işlər aparır. Bu il, bu sezon Avropa oyunlarının hamısında bir dənə Makedoniyada Şeriflə oyundan başqa İmarət tayfa bütün oyunlarda iştirak eləyib. Birinci oyundan da Gürcüstan səfərindən də indiyə qədər biz bütün səfərlərə gedirik. Kopenhagen oyununda da iştirak elədik Danimarkada, özü də çox yüksək səviyyədə. Əsas bizim getdiyimiz kimi olmur. Biz həm də gedib orada adamlar yığırıq. Orada yaşayan diasporalarla işləyirik, səfirliklərimizlə, tələbələrlə, universitetlərlə. Xaricə getmək üçün imkanı olmayan futbol sevərlərsə Qarabağı ekran qarşısından dəstəkləyəcəklər. Buradakı oyunlarına gəlib dəstəkləyirik, yenə də dəstəkləyirik. Gözləncimiz odur ki, heç olmasa, yəni bu arzu kimi də olsa ən azından heç heç eləsin. Bütün Türk xalqının, Azərbaycan xalqının hamısının dəstəyi yəqin ki, ondan olacaq. Gözləntimiz böyükdür. Ən azından heç olmasa burada xal almalıdır. Ən azından. Mən də istəyərdim xaricə İngiltərədə komandamıza dəstək olum, amma təbii ki, burada Tofiq Bəhram stadionunda mən də dəstək olmağa gedəcəm. Təbii ki, imkan olsa gedərdim. Bir Azərbaycanlı olaraq mən də öz futbol komandamıza dəstək olmaq istərdim. Ancaq televizordan və yaxud da ekran vasitəsilə dəstək olmağa çalışacağım. Qeyd edək ki, Çempionlar Liqasının qrup mərhələsinin birinci turu çərçivəsində Londonda Chelsea-Qarabağ oyunu sentyabrın 12-sində keçiriləcək. Noyabrın 12-sində isə İngiltərə klubu Tofiq Bəhrəmov adına stadionda Qarabağın qonağı olacaq. Komandamızın digər rəqibləri İtaliyanın Roma və İspaniyanın Atletico Madrid klublarıdır. Xəyalə Əziz, Naib Hacıyev, CBC.